Salam əziz dostlar, hər vaxtınız xeyir olsun. Gözəl-gözəl xəbərlər yayıldı bir neçə dəqiqə, bir neçə saat bundan öncə qadağalar, siyahı çıxdı. Təşəkkürümü bildirirəm bu siyahını tərtib edən insanlara. Amma nəzərinizə çatdırım ki, yadınızdan çıxan insanlar və müğənniciklər, müğənnilər var bu siyahıda. Çox xahiş edirəm ki, daha dəqiq bir nəzər salasınız və yaddan çıxan bayağı və Azərbaycan televiziyasını korlayan və zövqləri korlayan, ağzının danışığını bilməyən müğənnilər var və onları da bu siyahıya əlavə etməyinizi sizdən xahiş edirəm. Bir Azərbaycan vətəndaşı, Azərbaycan musiqiçisi kimi çox xahiş edirəm. Ümidvaram ki, səsimizi eşidəcəksiniz və o siyahıya bir neçə, hətta saylar da çoxdur. Onları da əlavə eləyəcəksiniz. Öncədən sizə dərin təşəkkürümü bildirəm, minnətdaram sizə. Yaxşı ki varsınız. Sağ olun əziz dostlar, sağ olun.